Salam hörmətli izləyicilər. Bugün isə biz farya balığının bişirməsini təqdim edəcəyik. Bunun üçün bizə yarım kilo farel balığı, paprika, sarıkök zövqə görə istəyən vura bilər, istəyən vura bilməz. Bir də qara biber. Onun yumrusu olub üyüdülsə daha yaxşı olar. Biz bu farel balıqlarını əvvəlcədən 1-2 gün qabaq duz üstü yod və soğanla marinavat eləmişdik. İndi isə necə hazırlandığını, necə pişdiyini təqdim edəcəyik. Hazırladığımız bu ədviyyatları balığın üzərinə tökərək qarışdıracağıq. Əlcəyimin olmamasının səbəbi odur ki, yəni mən bunu evdə özüm üçün pişirirəm. Yəni gigiyenik baxımdan ola bilsin desinlər ki, əlcək yoxdur əlində. Bunu belə qarışdıqdan sonra əvvəlcədən sinməyə qoyduğumuz tavanı içinə yağ tökürük. Bir miqdar duru yağ tökdükdən sonra yağın tam qızmasını gözləyirik. Tavamız sindikdən sonra balıqları una batıraraq tavaya düzürük. Belə təmiz hər tərəfini una batırırıq ki, tavada yapışıb qalmasın. Düzdür, yeni nəsil tavalarda da, müasir tavalarda da eləmək olar, amma belə o qara tava deyilən tavalarda daha ləzzətli, dadlı çıxır. Bunları belə bura düzürük. Və digərlərini unlayaraq tezdən tavaya qoyuruq. Və axırıncı tikəni də unladıqdan sonra tavamıza yerləşdiririk və bişməyə qoyuruq. Yaxşı, yumuşaq pişməsi üçün bir müddət ağzını örtürük. Bu ağzını açaraq yoxlayırıq və belə bir qaşıqla çevirə yoxlayırıq. Düzdür, sezonu olmasa da mən balığı sevdiyim üçün yiyirəm. Və bişməsini gözləyirik. Pişdikdən sonra süfrəyə təqdim edib yeməyə başlayacağıq.